Nəcəb dövlət imiş seyri şikari Qarabağ. Nə gözəl nemət imiş söhbəti yari Qarabağ. Rəşkimiş əmbər imiş uyqubari Qarabağ. Ab-ı heyvan imiş ənhari buxari Qarabağ. Kövsəri tubi imiş Çay çinari Qarabağ. Aləmi cənnət imiş, dar-i diyari Qarabağ. İndi bildim, nə imiş vəsf-i həzari Qarabağ. Yeridir ki, çəkərəm ah və zari Qarabağ. Dağlayıbdır məni bir laləri Qarabağ. Yandırıbdır məni bir nar-ı nigari Qarabağ. Baba, aha baba, bu yol hara gedir? Bu yol sonsuzluğa, əbədiyyətə gedən yoldur, mənim balam. Bu yolda hər kəs öz həqiqətini axtarır. Yola salınan kimdir? Seyyid Nigari, Sufi şairlərinin sonuncusu. Vücudu torpağa, ruhu səbəbiyyətə qovuşmaq üçün yola çıxdı. Mirhamcı əfəndi, görənlərin dediyinə görə, uca boylu, xoş sifət, qara qaş, qara göz, mülayim xəsiyyətli, dünya malı, dünya şöhrəti onun gözünə görünmürmüş, ancaq axirətinə məşğulmuş. Yəni, belə bir insandır. Elə bir ki, Xızır Peyğəmbər kimi qanadı yox quşumuş da, uçurmuş, hara getsə, onu burada görəndə, sonra da görmüşlər ki, bir 5 dəqiqədən sonra haradasa oradadır. Hələ bir gözəl övləyəymiş. Onun da Cicimli kəndində anadan olduğuna baxmayaraq, babası oradadır, ağabalım. Peyğəmbər övladıdır, Peyğəmbərə bağlıdır, İmam Həsən övladıdır. Öləndə vəsiyyət eləyib ki, məni aparın Qarabağda basır. Deyiblər ki, Qarabağ haradadır, Qarabağ var burada. Sonra Həsən əfəndiyə yalvarır. Deyir, vəsiyyət əvəzinə hələ daha doğrusu xahiş eləyirdi ki, məni onda apar oğlumla qovuşdur.
apar Amasya'da bas. Ha, onu da deyirlər 12 günlük yoldur. Yaşıq, səni biz burdan ora aparınca, sənin nəşin iyilənər, ondan sonra belə olar, həyl olar. Bir nəş ki, Allaha qulluq eləyirsə, iyilənəcəksə, onu at getsin. Nədən at getsin? Mən neçə ildə Allaha qulluq eləyirəm. Onu qoyurlar 12 günlük yolu, 7 günə gətirib çıxardırlar. Amasya açırlar, görürlər ki, bundan gözəl iyi gəlir, heç bir iyi qoxu yoxdur, orada dəfn eləyirlər. Şeyx Nigari Azərbaycan sufi ədəbiyyatının son nümayəndəsidir. Həm də bu sonluq sadəcə gücün, qüvvənin tükənməsi mənasında yekun deyil. Bu çox simfonik bir yekundur. Gür akkordla olan yekundur. Seyid Həmzə Nigari bütün yaradıcılığı ilə sözün əsl mənasında bir tərəfdən bu sufiliyin, Türk sufiliyinin əsasını qoyan Əhməd Yəsəvinin o bir tərəfdən onu Azərbaycan ədəbiyyatında fəlsəfi zirvəyə çatdıran Füzulinin sələfi olmağa layiq oldu. Mir Həmzə Seyid Nigari Qarabağın Cicimli kəndində anadan olur. Hələ 6 aylığında ikən onun atası öldürülür. Atası deyirik, bu böyük din xadimi, böyük axsaqqal, xarq arasında böyük hörmətə malik olan bu axsaqqal Mirpaşa Rüknəddin niyə öldürülür? Hesab edirəm ki, bu böyük İslam təbliğatçısı olmaq etibarilə Rus məmurlarının sifarişi ilə yerinə yetirilir. Bunun adı da maraqlıdır. Mirpaşa Rüknəddin. Rüknəddin, yəni dinin rüknü, dinin bünövrəsi, dinin təməli. Yəni bu adam özü din aləmində tanınmış böyük bir şəxsiyyət olur. Mən bunun bir izahını Seyid Həmzənin bir qoşmasındakı bənddə belə görürəm, öz nəsəbi, əsli nəsəbi haqqında Mir Həmzə deyir ki, nəsli İsmailsan, əsli Ərəbsən, Ali Məhəmmədsən, Ali Nəsəbsən, Müntəxəbsən, Silsili Zəhəbsən, ey Seyid Nigari, ey Qarabağı. Yəni, o özünü Məhəmməd Peyğəmbərin nəslindən təqdim eləyir. Və bilirsiniz, hətta ondan da qabağa gedib, nəsli İsmailsan deyir. Yəni, bildiyi kimi, İbrahim Peyğəmbərin oğlu İsmaildan İslam öz tarixini başlayır və özünü birbaşa ora qədər aparır nəslini. Və deyir ki, sən müntəxəbsən, seçilmiş adamlardansan, Mir Həmzə özünə deyir. Və silsili zəhəbsən, yəni qızıl silsiləsindənsən, Peyğəmbərdən bəri gələn o nəsli qızıl bir silsilə, zəncir hesab edir ki, Seyid Nigari də onun bir həlqəsi sayılır. Mənim babam Türkiyədən gəlib Diyarbəkirdən. Əziz Əfəndioğlu deyirlər, onu Əhməd Çələbi, adı Hacı Qaraman olduğuna baxmayaq. Öz adı Əhməd Çələbidir. Onların da nəvələrindən Hüseyin Çələbinin oğlu Al Çələbim, Hacmaqs Çələbi. Gəlib çıxıb ora, Hüseyin Çələbi, onun müridinin biri Hüseyin Çələbidir. Bahəddin Əfəndi olub, Hüseyin Çələbinin, Al Çələbinin qaynatasıdır o. Onlar da onun darvadının adı Papa nənədir. Onunla bu qardaş bacı olublar, Şıx Əfəndi baba. Orada onlara təriqət örgədirmiş. Şıxal Çələbi də Hüseyin Çələbinin oğludur. Ona ən birinci təriqəti verib, Al Çələbinin də o yerində gedəndə şıxlığı ancaq Al Çələbiyə tapşırıb. Onun da oğlu Hacı Qasım Çələbinin, mən də qızı Həcər Çələbinin qızıyam, onun qız nəvəsiyəm. Bizim babalarımızın, Hacı Qasım Çələbinin Al Çələbi tikdiyi dama açılan bir qapı vardı, bizi qoymurdular ora girək. Qapısından ziyarət eləyib qayıdırdıq. Deyirdilər ki, burada
Şeyx Efendi müridləri ilə qırxa girib, nə bilim, ibadətdə olub, belə. Sonra biz sürgünlükdən gələndə, Sovet vaxtı idi, qorxu nə dərəcədə artıqdırsa, ata-babanın qabirinə dustaqlıqdan gələn ziyarətə gedə bilmirdi. O kətdə bir ölü düşdü, mahna düşdü, atam bizi də yığdı maşına, gəldik Çələblər kəndinə. Gəldik hər yeri ziyarət eləyə-eləyə, getdik çıxdıq məscidə. Məsciddə qaranlıq idi, gecə atam gördüm, dizin qoyub yerə, məscidin baş tərəfindən öpür. Dedim, orada nə var, niyə öpürsən? Dedi ki, bəs burada Mir Həmzə Əfəndi dəstəmaz alıb. Onun dəstəmaz yeri, orada məscidin içində qalanı çöldə hovuz var, alırmışsa da o içəridə alırmış. Ondan, onun müridlərindən Xələfli kəndində ikisi var, hovuzda var. Qalacıqda onun 40-a girdiyim damın yeri var. Daxtumasda bir dam vardı, cəmaat oradan ziyarət edirdi ki, burada Şıxı Əfəndi müridləri ilə ibadətdə olurdu. Seyid Nigari sufiliyin Nəqşibəndi təriqətinə, Nəqşibəndi qoluna mənsubdur. Nəqşibəndilik 14-cü əsrdə Özbəkistanda, Buxarada Bəhaəddin Nəqşibənd adlı bir şeyxin əsasını qoyduğu təriqətdir. Sufilik təriqətinin bütün qollarında ümumən 8 əsasa sökənirlər. Nəqşibənd 3 dəyişiklik elədi, 3 bənd artırdı bura. Yəni, bu artımın özü göstərirdi ki, Nəqşibənd bu təriqətdə müəyyən dəyişiklik eləmək istəyir. Bu sufiliyin bütün qolları öz əslini, başlanğıcını Peyğəmbərin əmsoğlu və kürəkəni Əliyə gedib çıxırdı. Başlanğıcını oradan götürürdü. Amma Nəqşibənd məktəbini Əbu Bəkrə isnad elədi. Əbu Bəkirdən götürdü. Və deyək ki, bu dəyişikliyin özündə təbii göründüyü kimi indiki təbirlə desək bir növ inqilabilik vardı. Və cəmiyyətlə, dinin cəmiyyətə bilavasitə nüfuzuna xüsusi fikir verilir. Yəni, hətta bu mənada Nəqşibənd birbaşa Peyğəmbərin öz şəxsi təcrübəsi ilə bu hadisəni, bu təriqəti bağlayır. Deyək ki, Məhəmməd Peyğəmbər bilirik ki, həm din, ideya adamıdır, həm də bilavası İslam dövlətinin başçısıdır. Əlində qılınc olan sərkərdədir. Və bu mənada Nəqşibəndlikdə bu cür dövlətçilik ilə bilavası da bağlı olmaq, insanların öz azadlığı uğrunda mübarizə aparmasında dinə sökənmək, belə bir meyil vardır. Bir türkiyəli tədqiqatçı deyir ki, əgər lüğət əsərinə, bir lüğət kitabına Seyid Nigari bəndi düşə, lüğətdə onun qarşısında gerək eşq yazasın. Yəni, Seyid Nigari eşq sözünə bərabərdir. Və təsəvvür eləyin, bu Seyid Nigariyə Füzulicəsinə verilən qiymətdir. Cüda düşdü əllərimdə, cüda düşdü Nigari. Kəsmədim göz yollarından, göz yollarından. Zülfüründən, əllərimdən yar. Gözlüm divanı, nə divanı, gözlüm divanı. Zülfüründən, əllərimdən. Gözlüm divanı. Bilməzdim ki, ol kərəmkə, bilməzdim ki, yar.
affeder mi günahım var, affeder mi yar? Yalvarırım mağar kemiğe, yalvarırım yar. Her dem yalvar, ne yalvar, her dem yalvar. Yalvarırım mağar kemiğe, yalvarırım yar. Her dem yalvar, ne yalvar, her dem yalvar. Kurdum ülfetin binası, kurdum binası. Yıktım dünyanın esası, yıktım esası. Diyarın eşkin sehrası, eşkin sehrası. Gezdim merdane, merdane, gezdim merdane. Diyarın eşkin sehrası, eşkin sehrasın. Gezdim merdane, merdane, gezdim merdane. Nigari eşkin sehrası, eşkin sehrasın. Gezdim merdane, merdane, gezdim merdane. Nigari eşkin sehrası, eşkin sehrasın. Mir Hamza Efendi, bunlarla ta, o yolun kulu olduğuna göre Nigar'ın nenenin, ona göre onlarla onun bağlılığı çok olur, çok gelip gidip. Hamı da bunu böyle yozurmuş ki bu Nigar'ya aşıktı. Ama yok, o orada onu kanmayan adamlara da bir yerde deyir ki, her bir aşık Seyit Mir Hamza, her bir dilber Nigar olmaz. Yani ki bizim kadınla kişinin heç biri özün bu cür apara bilməz bir yerdən. Yad bir adam, biz yəni ki Allah aşığıyıq. Mənim qoca nənəm danışırdı ki, onun bir dəfə deyib ki, Nigar, mənə su ver. Hə, suyu belə əlində, indi nə var ki, indi məhrəm, naməhrəm yoxdur bu heç, hamısı pozulub. Deməli, Mir Hamzə Əfəndinin barmaqları bunun əlinə dəyməsin də, istəkanı əlinin kasada verirmişlər, camda. Belə qoyub əlinin ortasına, belə tutub ki, şeyx bunu alsın, içsin, heç nə onun barmağına qəysin, nə onu. Hə, şeyx əfəndi sükut deymiş. Bu onu göstərir ki, əgər bu adam bununla, pis yolla su istəyirsə, bu bunu gözləməli idi. Sükut nədir? Bu gedib Hüseyə Allahla danışır. Hə, xeyliyyətdən sonra, indi biri deyir, amma mən qocam nənəmlə belə işitmişəm ki, camı əlindən alanda baxıb görür ki, cam naqqıntarı əlin içində qalırsa, cam orada dairə açıb özünə də əlin içində. Mir Hamzə Əfəndi Nigarının ibadəti ilə özünün ibadətini eyni görür, eyni bilib. Hər ikisinin qəlbi eyni Allaha yaxınlığına görə, Allahın yolun Nigarının könlündən, qəlbindən gedən yolla birləşdirib, bir gediblər də, bir gedib. Mən belə hiss edirəm. Mən də Nigarını xoşbaxt sayıram ki, Seyid Mir Hamzə Əfəndi onun adını qoymayıb üstündə, özünə bağlayıb, özü ilə deyib itməsin, geçsin. Mən həvlə xoşbaxtlıq sayıram Nigarın nənəni. Cəhan bağında ey bülbül, Nigar kimi yar olmaz. Mənim tək sinəsi gülgül bulunmaz, daqidar olmaz. Yıxılmış ateşə varım, alışmış sinədə narım. Yanar canım, bu odların desəm tuzaqda var olmaz. Kipri peykal
sana kurban. Ey Afet-i Can, fitne-i devran sana kurban. Ey Servirevan, nehl-i Kuraman sana kurban. Ey Zülf-i Süleyman, gözü Hakan sana kurban. Ey Ruh-i Zerafşan, gözü Rakşan sana kurban. Ey derdi firavan, gemi derman sana kurban. Ey Ruh-i Gülistan, lebi Xandan sana kurban. Ey Sagi-i Dövran, gözü Heyran sana kurban. Ey Mehri Humayan, Ruh-i Pinhan sana kurban. Ey hükmü revan, ey şeb-i kuban, sene kurban, sene kurban, sene kurban. Alıptır canımı gemze, düşüptür könlüme lerze. Her bir aşık Seyit Hemze, her bir nigar, her bir dilber nigar olmaz. Dilber de güzel demekti, nigar da güzel demekti. Böyle bir efsane var ki, güya nigar adlı bir nefere Seyit Hemze aşık olup ve öz tehellisi olan Nigar'ını da oradan götürür. Ben bunu öyle metlepten bilmirim. Yani Şeyh Hemze kimi kişi öz sevgili sevdiği bir kadını adını özüne tehellis götürsün. Ben bilen bu münasip versiye değil. Sadece olarak Nigar sözünün ki manası güzeldi ve özü de deyir ki her seven aşık Hemze kimi olmaz, her güzel olan nigar kimi olmaz. O Allah'a, Allah sevgisinin remzi olan bir güzel obrazı. Söhbet budur. Ve bu manada o nigarı, nigar obrazını, Seyit Nigari'deki nigarı Leyli ve Mecnun'daki Leyli obrazıyla mübahise edemiyor. Yani oradaki Leyli Allah'a eşkin remzidir. O bizim tanıdığımız, bildiğimiz kimi güzel obrazı değil. Ve hatta Mecnun da der ki kim ki seni gördü oldu Mecnun. Yani Allah'ı gören, Allah'ın eşkini duyan insan hakikaten onu Mecnuncasına, divanecesine sevmelidir. Ve burada hesap edirəm ki Seyit Hemze bilavasitə hemen o nigar obrazında Füzuli'nin Leylisinde olan kimi Yunus Emre de deyir ki Leyla yüzün görmeye Mecnun olasım gelir. Yani hemen o sufi obrazıdır. Hemen o sufi obrazını Seyit Hemze nigar adlı güzel bir obraz kimi, yani Allah'ın obrazı kimi, Allah'a eşkin, məhbətin obrazı kimi canlandırır. Qubadlı rayonunda Çərəli kəndində Səfər bəy olur. O onu Altay Hərtiz dağında bir qalaq qurub. Onu orada saxlayıb. Günüz gəlirmiş kişi kəndə. Gecə çörək də zad da götürüb gəlib qalırmış onun yanında. Onun torpağın Şıx Əfəndi deyib sənin torpağın boğaz ağrısına dərman olsun. Onu mənim qoca nənəm evdən kim getsə deyirdi Səfər bəyin torpağından gətirin boğaz ağrıyanı çəkək. Onu Səfər bəy mürütlərlə götürür, gedir dağa, Keçəl dağı deyirdilər. Oradan onu yola salmağa, mürütlər deyir ki, səni yola salaq, Türkiyəyə gedirsən, arxayın qaydaq gedəkdən. Deyir, yox, gedin, nə qədər təqib edir, saxır ki, deyir, əksin, mən aparan gələcək. Hə, bunu göstərir, barmağını belə eləyir, deyir, bax gör, baxır, görür ki, bir dənə atlıdır, yedəyində də bir at gəlir. Amma yenə bunlar gözləyir dalda da görürlər nə quş kimi uçdular, çıxdılar, getdilər. Qafqazda bu təriqətin böyük nümayəndəsi olan Şeyx Şamil həm mürşid idi, müridlər yetirirdi, həm də əlində qılınc İslamı müdafiə edirdi. Çar Rusiyası ilə döyüşürdü. Yəni, bax, Nəqşibəndliyin məzmununda bu var idi və Seyid Nigari bunu seçəndə görünür təsadüfi hərəkət eləməmişdi və o
Şeyh Şamil'in, o vakit Kafkaz'da büyük hürmet kazanan müridizmin bir ideologuna çevrilir. Yani öz şiirlerinde, öz eserlerinde bu müridizmi bilavasite heveslendirirdi. Ona menevi dayak olurdu. Ve tesadüfi değil, bunun neticesinde sürgün hedesi gözlüyordu Nigarini. Yani İslam'ı güclendirmek, müridizme kuvvet vermek elbette tabii bu Çar Rusyası'nın, Çar İzmin, Çar memurlarının dikkatini celb etmeliydi. Ve Seyyid Nigari Türkiye'ye gitmeli olur. Bu Nakşibendiliğin mezmununda ümumiyetle bir azatlık söhbeti, azatlık ideyası, əqidəsi olduğundan tabii Türkiye'de de onun etrafına insanlar cemleşir ve bilindiği kimi azatlık uğrunda ideya hiç vaxt devletin rəğbətiyle karşılanmayıb. Ve burada da tezeden Seyyid Nigari nezaret altına düşür ve o Amasya'dan Harput'a sürgün olunur. Türkiye'nin özünde onu başına yığılan müritleri, ne bileyim isteyenleri yığılanda bu devlet tarafından nezarete alınır. Hele materyal verilir ona. O bedenin paşasının, padişahının adı bilmirəm neyse bunu. Hele bu paşa da çağırır huzuruna. Deyirdi ki, sen devlet aleyhine iş görürsen yakin. Ha, o da deyir ki, yok. Elə bu dakikada bu paşa baxıb görür ki, bunun babasının sandığında peygamberin başmaqları vardı. Bu, bunun çiğnində oynuyor. Paşanın ürəyi gedir, yıxılıb. Bu paşanın yanındakiler deyir ki, sen ne qardın bu kişiye ki bunun ürəyi getdi? Deyir ki, mən heç nə eləmədim ona, nə qardım? Aylanda deyirək ki, sən nə yuanın quşusan, nə sən, mən bilmirəm. O başmaqlar mənim babamın sandığında idi. Səni çiğnində gördüm, mən onun üçün ürəyim getdi. Get sana Amasya torpağını veririm, get orada dincəl, rahat ol. Axı ki, orada da olmayıb, onu nəysə sürgün eləyiblər Xarput'a. Orada da yenə Qarabağ həsrəti, yenə Qarabağ niskili. 1840-cı ildə yenidən Cicimli kəndini, anasını görməyə gəlir və 10-11 il burada fəaliyyət göstərir. Burada özünə şagirdlər yetirir. Nəqşibəndliyin təbliği ilə məşğul olur və burada da evlənir. Siracəddin adlı bir oğlu olur. Bu Siracəddin Şeyx İbrahim Siracəddin Şirvaninin adı ilə bağlıdır. Görünür, o Seyyid Nigarinin müəllimi olub və müəllim öz müəlliminə hörmət əlaməti olaraq oğlunun adını da Siracəddin qoyur. Onun oğlu ölür elə qəfildən. Bunun paltarını yığır, bağlayır, içinə də məktub yazır, qoyur papa bacısına ki, papa bacı, burada məni tanıyan yoxdur. Mənim türlər də ölüsün ağlamır. Mənim oğlumun orada yasını saxlan. Mənim qoca nənəm Hacı Qasım Çələbinin arvadı Gülbər nənə deyirdilər. O deyirdi ki, bala, mənim qaynanam danışırdı ki, bir il onun ağlaşması o məsciddə oldu. Bir ildən sonra paltarın dedim qoca hanı, dedi ki, dağıtdılar, getdi. Daha indi onun elə bil mənim babalarıma verdiyi hədiyə bu məsidi, fəsidi bu, Türkiyə dadından. Bu da müminlərin dəstəmazlı olmağına təmizlik yaradan məs deyirlər. Bir tay onun babaları, Şıx Əfəndinin, Mir Həmzə Əfəndinin o papağıdır, o da onun məsidi. Seyyid Nigarinin həmin dövrdə yetirdiyi müritlər içərisində Şeyh Halid olub. O nəsli mən şəxsən tanıyıram. Onun oğlu Hacı Qasım Çələbi, o da Seyyid Nigari kimi vəhyindən davranan bir insan olub. O hətta 37-ci il represiyası zamanı sürgün olunub, nəsli ilə sürgün olunub. Yəni elə bil ki, Seyyid Nigari necə izlənirdi, Sovet dövründə onun müridləri, onun yetirmələri də o şəkildə
izlenirdi ve indi onların hamısı beraat alıp indi Seyyid Nigarinin özü kimi Hacı Qasım Çələbinin nesli de, onun müritlerinden olan Hacı Qasım Çələbinin nesli de bugün Seyyid Nigariye sevgiyle, onun şiirleriyle bu saat yaşayır, terbiye olunur. Aşık Mahmud güzel söz ustasıdır, Hüsrülər kəndindən Aşık Mahmud. Qabaqlar şəriətdə yayılmışdı ki, çalman, oxuman, aşıqlar, günahdır. Laf çoxu gəlib Hacı Qasım Çələbinin şikayət edib ki, bizi qoymur mollalar oxuyaq da, deyir günah eləmə. Bu Aşık Mahmuda da qadağan qoyurlar, laf dağa da getmək, getsən səni, axırı ki buna iş kəsmə kimi olur, bunu dağa da qoymurlar gedən. Aşık Mahmud başlayır bunu qadağan eləyən şəriət qazısına bir qoşma qoşur. Şəriət qazısı da bizdəndir, laf Çələb Əfəndi deyirdilər adına. Deyir ki, da mənasında pis gəlsə də inciməsinlər el yolunu azanları, toy düğünü pozanları, elə torğut yazanları, xudam demişmiş ki, bazar eyləsin. Şəriət qazısının huzuruna çağırmışmış ki, məni belə təhqir eləmişsən. Qorxusundan deyib ki, demişim ki, xudam bizdən uzaq eyləsin. Sonra bunu yenə də heç qadağandan aralamır. Qarır qadağanda, gəlir Qarabağda Seyyid Nigarını tapır. Deyir ki, yaşıq, məni qoymurlar da, yazam, oxuyam, çalam. Mənim də güzaranın belə şeylərini keçir. Deyir ki, qorxma, get yaz da, oxu da, nə başarısın, peşəndən qalma. Amma yenə də təqibdən o da dözə bilməyib, bir gecədə cəmaatı ilə o da çıxıb gedib Türkiyəyə. Sufi ədəbiyyatı Allah eşqi tərənnüm eləmək ilə məşğuludur. Allaha eşqi tərənnüm eləyirdi və dərvişlər də bunu cəmaata çatdırırdı. İndi bu dərvişlərin bu ədəbiyyatı çatdırmasında da çatdırmasını müxtəlif şəkildə başa düşənlər var. Deyir, məsələn, bu bizim sənətimizdə Nəsimi filmində yaxşı yerinə yetirilir. Amma deyək, Dəli Kürdə o mənzərə bir qədər vulqar şəkildə düşür. Yəni, o şəkildə ki, Allah eşqi təbliğ olunur, vəcdinə insanların ürəyinə yerdilir o his. Orada o yanlış başa düşülür. O düzgün qaydasında deyil. Və Seyyid Nigari də həmin bu Allah eşqi tərənnüm eləmək, insanları ürəyində İslamı, Allaha məhəbbəti munisləşdirmək üçün şeir yaradıcılığını keçir. Və müasirlərinin dediyinə görə çox qəribədir ki, təriqət yoluna düşməncə Seyyid Nigarinin bir dənə də şeir, yəni Seyyid Nigari təriqətçi olandan sonra Nəqşibəndi təriqətini qəbul eləyəndən sonra şeir yaradıcılığına başlayır və burada o Allah eşqini tərənnüm eləməklə məşğul olur. Canımı ver al, canımı yarab, öldür məni ya lütf elə dərmanımı yarab. Qoyma məni bu xidməti zillətdə kərəm qol, azad elə ver qəsdimə fərmanımı yarab. Bir sal elədin kəbiyi eşqinə rəvanam, lütfana qəbul elə bu qurbanımı yarab. Hicran odu yandırdı məni ahı ki təbdil, qıl müsrətəm ateşi hicranımı yarab. Sözəni hirman elə mərahi tələbdə, İdar ilə əşkən illə suzamımı yarab. Sabit qədəmi köhü təvallay dərəvana, hifz eylə mənim xoşudur imanımı yarab. Məqsuduna yol vermə gələk yayr zəbun et, əhv et məni məğmun ilə şeytanımı yarab. Məhul ilə bu meyri nigarih qulunu han, göl lütfünü görmədən müsyanım. Bu dünya bir torpaq yığımından ibarətdir, xakidan nıxdır. Əbədiyyət o dünyadadır deyəndə heç də insanda tərki dünyalıq hissi aşılamır sufi ədəbiyyatı. Sadəcə deyir ki, sən bu dünyada elə yaşamalısan ki, Allahın eşqinə qovuşmağa layiq olasın. Söhbət bundandır. Və həmin bu məqsəd üçün, bu mətləb üçün də Seyyid Nigari divan yaradır. Yəni, onun
onun yaradıcılığı 5-3 belə qəzəldən ya gəraylıdan bu sufilik təbliğ edən bir neçə şeirdən ibarət deyil. O bütövlükdə ömrünü buna həsr edir və böyük bir divan yaradır. Sufi ədəbiyyatını təbliğ edən divan. Seyid Nigari deyir ki, belə bir beyti var, deyir ki, Nigari, dərs oxurdun babi yar eşqidə, amma irib fəsli vüsalı dərsimiz, ol babıdan keçdik. Söhbət odur ki, yəni biz o yarı eşq deyəndə, yarın eşqi, eşqi, bu Allaha olan eşqi nəzərdə tutur. Yəni o mövzuda biz dərs oxuyurduq, indi artıq vüsala qovuşduq, indi o fəsildən keçək. İndi vüsala nə vaxt qovuşurlar? Gərək o dünyasını qovuşa Allahın dərgahına gedək. İndi burada Seyid Nigari nə deyir? Seyid Nigari deyir ki, insan hər günkü həyatında, hər fəaliyyətində gərək o işi görə ki, biləsən ki, o iş Allahın dərgahına getmək üçün ləyaqəti var. Yəni, Allahın eşqindən layiq bir hərəkətdir. Seyid Nigari bunu deyəndə onu nəzərdə tutur ki, yəni mənim bugünkü dərsim, eşqi dərsim məni Allahın dərgahına aparmaq üçün yetərlidir. Seyid Nigari bizim Azərbaycan ədəbiyyatında iki adamın yaradıcılıq üslubunu birləşdirir özündə. Bir tərəfdən Füzulini, bir tərəfdən də Yunus Əmrəni. Yəni, bir tərəfdən o məclislər üçün, təhsil görmüşlər üçün klasik poeziya janrlarında sufiliyi tərənnüm edir. O bir tərəfdən də dərvişlər üçün şeirlər yazır. Sadə dildə ki, sufilik, nəqşibəndilik xalq arasına o sadə dilinə çatdırılsın. Onun üstündə künbəz tikən Şirvanlılardan Qazaxda indi bu saat cəmaat məqbərəsini ziyarət edir. Hacı Mahmud Əfəndidir. Adı Hacı Əfəndi deyirlər Qazaxlılar. O buradan cəmaat nə qədər nəzir deyirmişsə, nə qədər hədiyyəsi varmışsa verirmiş Hacı Mahmud Əfəndiyə. O da oradan toplanan paraları yığıb, aparıb gedib, onun üstündə məqbərə tikdirib. Adı da Şirvanlı camisi. Seyid Nigari əslində ədəbiyyatımız tarixində özünə layiq qiymətini almayan sənətkarlarımızdandır. Və bunu da tarix özü belə gətirib. Yəni, bir zaman çar dövründə izləndi, müridizm hərəkəti ilə bağlı gözüm çıxdıya salındı. Sovet dövründə ümumiyyətlə təriqət ədəbiyyatı, dini ədəbiyyat qadağan olundu. Bu mənada Seyid Nigari yenə unutuldu. Amma Seyid Nigari bugün bizə təzədən qayıtdı. Yeni cəmiyyət, yeni dövlət quruculuğu başlayıb. Dinimiz özümüzə qayıdıb. Və bu mənada Seyid Nigarinin arzuları, İslamın xalq arasında yayılması, xalqın ürəyinə girməsi, yenidən İslamın bu əski dövrdə olduğu kimi qəbul olunması və onun arzuladığı müstəqil dövlətçilik. İndi daha onu izləmək söhbəti getmir. Əslində, indiki dövlətçiliyimizin zamanında Seyid Nigari tapılıb yenidən cəmiyyətə, yenidən öz xalqına təqdim olunur. Mən elə bilirəm ki, Seyid Nigarının ancaq öldürən Qarabağ həsrətidir. Hələ də Allah bilir ki, onun ruhu Qarabağda gəzir. Yandı canım gecələr, gəlmədi olma, nə üçün? Almadı pərdəni ol, mehri sərgah, nə üçün? Neyim, olmadı birdən bənə həmrah, nə üçün? Eylədi çah yerim, mahfələk çah, nə üçün? Sormadı halı pərişanımı ki, cah nə üçün? Yandım ateşlərə ol, olmadı agah nə üçün?
Baxmadı üçün bana bir söylədim Allah, nə üçün? İltifat etmədi eyvah, şəhənşah, nə üçün? Dağlayıbdır məni bir laləzari Qarabağ, yandırıbdır məni bir narinigari Qarabağ. Thank you.